Əziz Vətən Uzaqda Deyil proqramının tamaşaçıları. Bilirsiniz ki, dünya Azərbaycanlılarının proqramı olan Vətən Uzaqda Deyil proqramı dünyanı qarış-qarış gəzir və müxtəlif ölkələrdə yaşayan Azərbaycanlıları sizə tanıdır. Bu dəfə Amerika Azərbaycanlılarını sizə tanıdırıq. Əslində, Azərbaycandan getmək heç fikrimdə yox idi. Yoldaşımın işi ilə bağlı olaraq biz Azərbaycandan çıxdıq. Yəni, mənim üçün çox faciəvi bir dönəm idi. Hətta faciəvi? Hətta, mən ağlayırdım, yəni istəmirdim, çıxıb getmək istəmirdim. İlk yoldaşım getdi, Katara birinci köçdük. Amma yoldaşınız gəlib Azərbaycanda işləyirdi, siz evlənəndə... Nə fikirləşirdiniz? Fikirləşirdiniz ki, qalarsınız Azərbaycanda? O da mənə onu dedi, çıxıb, yəni bir ildən, biz evləndikdən bir il sonra deyəndə ki, biz getməliyik indi yaxın şərqdə çalışmağa. Mən dedim, axı, yəni mən istəmirdim. Dedi, sən bəs bilirdin ki, xarici ilə evlənmişsən. Dedim, mən düşündüm ki, bəlkə xarici buranı sevir. Qalar Azərbaycanda. Yəni, sevirsən, burada qal. Amma, yəni, dedi, məndən asılı deyil, məni işimlə bağlı göndərirlər. Ona görə o getdi də 2 ay mən yəni Azərbaycanda qaldım ki, yəni mən işlərim var, ailəmlə sağollaşmalıyam. Axır məcbur oldum, getdim. 2 il qaldıq orada. 2 il işlədik. Amma Katar yaxın idi. Deyəndə ki, indi də Amerikaya köçürük. Yəni o mənim üçün çətin bir dönəm idi. Yəni qayıtdım, mən gəldim Bakıya, dedim, yox mən yəni hazırlaşmalıyam. Ayrılmaq barədə fikirləşdiniz? O yerə gəldi, çıxdı hətta. O mənə dedi ki, gəldi bura, dedi ki, bir aydan sonra dedi ki, sən belə evlilik olmaz. Sən əgər evli qalmaq istəyirsənsə, onda gəlməlisin. Mən də nəsə düşündüm, daşındım. Yəni, yoldaşıma hörmətim çoxdur, hisslərimiz bir-birimizə qarşı güclüdür. Onun mənə xalqıma, mədəniyyətimə, hörməti həmişə yəni bizi bağlayan bir bənd olub. Nəsə düşündüm ki, yəni bunu da bir yoxlayım görüm. Əgər Amerikada yaşaya bilirəmsə, onda bir yaşaya bilmirəmsə yenə Azərbaycana qayıdacağam. Con, siz Azərbaycana gedəndə fikirləşirdiniz, heç ağlınıza gəlirdi ki, tək gedib cüt qayıdarsınız? Tərənə xanımla Azərbaycanda işlədiyim vaxtda tanış olmuşam. İşim çox gərgin idi. Biz bir toplantıda təsadüfən tanış olduq. Yəni, əslində, heç nəyi planlaşdırmamışdıq. Xasiyyətlərimiz bir-birinə uyğundur və ailələrimiz arasında da oxşar cəhətlər var. Əslində, bir gün qayıdacağım fikri ilə gəlmişəm. Gələn kimi də Houston Baletində müraciət elədim. Məni çağırdılar, audition yəni, yoxladılar, çaldım. Bəyəndilər. Ondan sonra vizamı başladılar hazırlamağa, iş vizamı. O müddət biraz çox çəkdi, bir ilə qədər sürdü. O müddət ərzində heç mən burada qalmaq istəmirdim. Amma çalışmağa başlayandan sonra yəni yavaş-yavaş mühit məni çəkdi. Yəni daha maraqlı gəlməyə başladı. YouTube-dan kinolar, Azərbaycan kinolarını axtarıb tapırdım ki, bəlkə o məni biraz... Ovuda. Ovuda. Amerika həyatı mənim üçün heç zaman bir belə bir maraqlı olmayıb, yəni bir arzu olmayıb ki, ay bir gün mən Amerikaya köçüm ya bir xarici ölkəyə köçüm. Mən öz ölkəmdə xoşbəxt idim, yəni öz ölkəmi sevirəm. Öz ölkəmdə özümə görə yer tapmışdım. Bakıda yaxşı iş işləyirdim. Bir holdingdə PR direktoru vəzifəsində işləyirdim. Kifayət qədər maaşım da var idi. Yoldaşımla tanış olanda mən hələ PR marketing sahəsində çalışırdım. Amma mənim bacım var, indi İngiltərədə universitet professorudur. O zaman vokalla məşğul olurdu, vokal sənəti ilə konsertlər verməyə başladı. Dərslər alırdı konservatori müəllimlərindən. Sonra konsertlər verəndə ona piyanoçu lazım olurdu. O kimləri isə dəvət eləyirdi ki, onun üçün çalsınlar, o da çıxış eləsin. Sonra o məni utandırdı. Məndən 10 yaş balaca bacımdı. Dedi ki, bax, evdə piyanoçu var, amma piyano çalmır. Mən gedib başqa yerdən piyanoçular axtarıram.
Bacımın xatirinə mən çalmağa başladım. Dinləyəndən sonra konserdə dedi, sən o ofisdə neynirsən, sən belə bir sənətin var. O mənim aslında başıma saldı ki, yəni sən bu sənətə qayıt. Qatara getdikdə artıq yəni mən yenidən ofisə qayıtmaq istəmədim. Doha xoru deyilən bir xor vardı. Onlar necə oldusa, onlardan bir dəvət aldım ki, onlara müşayiət edeyim. Bir ki, başqa musiqiçilər də gəldi, qadınlar. Dedilər, biz qrup yaratmaq istəyirik, klasik musiqilər çalmağa. Sən bizimlə çalarsan, hə, niyə çalmıram? Elə də qadın biri İngiltərədən idi, biri Albaniyadan, Danimarkadan, bir də mən idim. Yəni, bir yerdə qrup yaratdıq, başladıq çıxış eləməyə. Sonra da məktəbdə dərs verməyə başladım, amma musiqi dərsi. Eşitdim, soruşacağım, o məsələyə də münasibət bildirərsiniz ki, türk dostlarınızla bir yerdə türkləri dövlətlərin musiqisinin tanıdılması sahəsində layihələr eləyirsiniz. Amma bir-iki şəxsi sual vermək istəyirəm. Bir John'un əvvəl ailəsi olub. Olub. O ailə ilə münasibətiniz necədir? Çox gözəl. Mən onun əslində keçmiş yoldaşı ilə rəfiqəyik. Facebook dostlarıyıq. Yəni görüşəndə də yəni John'un o evlilikdən uşaqları var. O uşaqlarla da biz yaxınıq. Onun yoldaşı uşaqlarla bağlı bir narahatçılığı olanda birinci mənim məsləhətləşirsiniz. Hə, mənim məsləhətləşir ki, bunu mən istəyirəm ki, John belə eləsin. Sən nə düşünürsən? Yəni çox gözəl sivil münasibətlərimiz var bir-birimizə hörmətlə. Onun uşaqları da Azərbaycanla çox maraqlanırlar. Bir gün əgər Təranə xanım desə ki, mən Azərbaycanda yaşamalıyam, köçək gedək. There we'd go in a heartbeat. Əlbəttə, Təranənin yaxınları, dostları, ailəsi Bakıdadır. Özü ilə də bu haqda danışmışıq və o istəsə, gedərik. Niyə də yox? Azərbaycanlılar çox mehribandır. Bakıda olanda özümü evimdəki kimi hiss edirdim. İstəsə lap, günü sabah gedərəm. Birdən desə ki, bundan sonra anam gəlib bizlə yaşasın. Onda reaksiyanız necə olar? It's happened already, almost. Yoldaşımın anası əvvəllər bizimlə yaşayıb. O ingiliscə bilmir. Mən də Azərbaycanca danışa bilmirəm. Amma çox yaxşı ünsiyyət qururduq. İndi səhətindəki problemlərə görə buraya gəlməyi çətin olur. Xasiyyətinizdə nələr toqquşurdu? John ingilis də olsa biraz təmkinsizdir. Biz ingilisləri çox səbirli, belə hər sözü deməyən bir insanlar kimi təsəvvür edirik. Əslində John daha çox Azərbaycanlıdır, mən də daha çox ingilis. O biraz şeydir. Yəni mən o sözü düşünmədən tez deyir. Hər şeyə məsələn tez reaksiya verir. Mən onu biraz sakitləşdirirəm ki, yəni, elə olmaz əslində, belə olmalıdır. Yəni, məncə bir dənə o uyğun gəlməyən bir şey odur. Bu illər ərzində Azərbaycanlı bir xanımın hansı cəhətləri, hansı xüsusiyyətləri xoşunuza gəlib və nələr sizi narahat edib, nəyi dəyişdirmək istəmişsiniz? So, I don't have any regrets. Əslində, onun xasiyyətində heç nəyi məxsusi olaraq dəyişmək istəməzdim. Azərbaycanlı qadınların xarici görünüşü fərqlidir, üstəlik çox sədaqətlidirlər. İlk təəssüratım xanımımın Azərbaycan mədəniyyəti üçün xarakterik olan alicənablığa, ailə mədəniyyətinə sahib olmasıdır. Təəssüf ki, çox yerdə bu mədəniyyət yaşadılmır. Ailədə hər kəsin bir-birinə dayaq durması, hörmət göstərməsi və kömək etməsi kimi cəhətlər artıq çox yerdə unudulub. Təəssüf ki, bizim cəmiyyətdə yaşlılar dünyadan köçəndən sonra yeni nəsil bu ədətləri davam etdirmir.
Düşünürəm ki, Azərbaycanda bu adət ərinə hələ də davam edir. Məhz bu səbəbə görə biz yaxşı anlaşırıq və ortaq cəhətlərimizi tapa bilirik. Bir-birimizlə vaxt keçirməyi sevirik. Biz dostuq və onun heç bir xüsusiyyətini dəyişmək arzusunda deyiləm. Həyatınızda bir Azərbaycanlı kişi olsaydı, heç bunu fikirləşmişsiniz ki, Azərbaycanlı ilə ailə qursaydım, John'un mənə verdiyi bu imkanlar olmazdı. Mən düşünmürəm ki, John mənə verir imkanları. Həm də imkanlarınızı özünüz yaratmışsınız. Özüm, yəni, mən demirəm ki, John mənə böyüklük eləyib vardasa, John deyəndə ki, biz gedirik Amerikaya. İlk iş, başladığım iş nə oldu? Girdim internetdə, iş axtarmağa başladım ki, musiqiçi Amerika üstündən nə iş görə bilər? Bildiyim, bilmədiyim bütün işlərə baxırdım. Sonra balet çıxdı, Houston baleti. Houston baleti elə bil Amerikada üçüncü böyük balet sayılır. Ora başvurdum, getdim, audition keçdim. 6 il mən orada çalışandan sonra qərara gəldim ki, artıq ayrılmaq zamanıdır. Yəni, çünki baletdə mən ancaq balet musiqisi çalırdım. Mən istəyirdim ki, Azərbaycan musiqisi ilə bağlı bir şeylər eləyim, çıxışlar eləyim, ona zaman qalmırdı. Onda da, yəni, John mənə dəstək oldu ki, hə, çıx, o planları qurduqca, məsələn, studiyamı yaratmaqda addım-addım, o mənə məsləhətlər verirdi. Ki, məncə bunu belə eləmə, belə elə, amma yəni, addımlarımı özüm eləmişim. İndi də yəni mənim şəhərdə tanınmış musiqiçi olmağım, hamı istəyir ki, mən onlara da yəni onlara konsert verim ya baletdə mənə dirijorluğun həvalə olunması. O yəni mənim özümün çalışmağımın şəxsi qabiliyyətiniz və işgüzarlığınız, yəni şəxsi hünərinizin hesabına. Mən biraz böyle böyük çıxır, hə, yəni... Mən işlədirəm, herhalde siz işlətmirsiniz bu ifadəni. Siz necə, mən bir şeylər, bu xaricdə yaşayanların, yəni xaricə gəlib, xaricdə yaşayanların öz həyatımı da düşündükcə fikirləşirəm ki, bizim özümüzün həyatda da, bizim öz xasiyyətlərimiz var. O xasiyyətləri biz ölkədən ölkəyə daşıyırıq. Mən, məsələn, Azərbaycanda, məsələn, deyək ki, bir problemim vardısa, həmin problemi mən Amerikada da rastlaşdım. Oturdum, düşündüm ki, bax, nədən mən bu qədər işləyirəm, həm də özümü, yəni hərdən düşünürəm ki, hətta çox işləyirəm, amma qiymətləndirilmirəm, deyək ki, bu iş yerində. Anladım ki, o məndəndir. Yəni, o iş yerlərindəki adamların problemləri deyil. Mən durmağı bacarmıram. Belə iş rejiminə ancaq gərək öz işini işləyəsən. Onu anlayandan sonra, yəni 2016-da mən öz işimə başladım. Ondan bəri mən çox, yəni iş sahəsində çox rahatım, çox xoşbəxtim. Əslində, yeni nəsil üçün, böyük cəmiyyətlərə can atan insanlar üçün də müəyyən bir məsləhətdir ki, necə eləmək lazımdır ki, dərya səni udmasın. Hərdən durub özünü bir analiz eləmək lazımdır ki, bax, 5 il bundan əvvəl istədiyim yerdəyəm, yoxsa yox. Niyə orada deyiləmsə, nədən orada deyiləm, nələri özümdə dəyişdirməliyəm ki,
birinci özümüzdən başlamalıyıq. Yəni ki, eyni adam məsələn, görərsən ki, bir adama qarşı belə münasibətdir, bir digərinə qarşı bir başqa münasibətdədir. O münasibəti qurmaq gərəkdir. Yəni, nədən olur ki, mənə qarşı bu münasibət budur? Yəni, dəyişməyi bacarmaq lazımdır. Biz həm də sizi Azərbaycan diasporunun fəaliyyətində bir fəal xarici kimi tanıyırıq. Yəni, Azərbaycan diasporunun həm özünün fəaliyyəti var, həm Azərbaycana dost münasibəti bəsləyən, Azərbaycanı sevən insanların münasibəti var. Həm istəyirəm Şuşa ilə bağlı danışasınız. Şuşa səfəri sizin yadınızda necə qalıb, hansı təəssüratla ayrıldınız Şuşadan, həm də bizim Azərbaycan diasporunun xaricdəki Azərbaycan icmalarının görüşlərində də siz çıxış eləyirsiniz Azərbaycana mənəvi dəstək durursunuz. Bu məsələlərlə bağlı bir balaca fikirlərinizi söyləsəniz yaxşı olar. Mən Qarabağ münaqişəsi haqqında ilk dəfə Bakıda eşitmişdim. Bu Xocalı soyqırımının il dönümünə təsadüf etmişdi. Ailə qurandan sonra Qarabağ münaqişəsi haqqında daha geniş məlumatım oldu. Ermənilərin Gəncəni bombalaması ilə bağlı video hazırlamışdım. Onda məndə münaqişənin dərindən öyrənilməsinə maraq daha da artdı. Xocalı soyqırımının il dönümü ilə bağlı Vaşinqtonda, universitetdə də çıxış etmişdim. Xocalı sakinləri ilə görüşmüşəm və bu çox emosional bir görüş olub. Onlar soyqırıma məruz qalan insanların ailə üzvləri idi. Diasporla İş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Şuşaya da səfər etmişəm və düşünürəm, çox şanslıyam ki, bu səfərdə iştirak etmişəm. Ermənilərin viran qoyduğu ərazilərə baxdıqca kədərləndim, amma oradakı bərpa işləri, zəfər yolunun çəkilməsi çox möhtəşəm idi. İnsanlar öz yurd yuvalarına qayıdırlar. Mən son 20 ildə Qarabağla bağlı gedən bütün prosesləri daha yaxından müşahidə edə bilmişəm. Xocalı soyqırımı haqqında ilk dəfə Heydər Əliyevin çıxışından eşitmişdim. Soyqırımla bağlı bildiklərimi başqa insanlara çatdırmağı özümə borc bilirəm. Amerikalılar Azərbaycan musiqisini necə? Qavrayırlarmı, sevirlərmi? Biraz xoşbəxtdir ki, biz Houston-dayıq. Çünki Houston-da Amerika Azərbaycanı tanıyırlar. Azərbaycan musiqisi çox gözəl musiqidir. Azərbaycan klassik musiqisini bir dəfə dinləyən adam deyir, mən yenə onu istəyərdim dinləyəm. Yəni, mən dediyim o, bu yax Amerikan dirijoruna Azərbaycan kapriçosunu verdim, ifa elədilər. O ifa bitən kimi mənə yazdı ki, biz yenə Azərbaycan bəstəkarlarını istəyərdik ki, ifa eləyək. Çox sağ olsun, diaspora kömək eləyir. Harda nəşr olunursa, mütləq göndərirlər, verirlər. Mən də onlarla paylaşıram. Türk rəfiqənizlə olan layihənizdən də bir balaca məlumat verin. Mənim Türk rəfiqəm İstanbul Opera Baletində birinci trombon çalıb. Birgə bizim mənim işlədiyim baletdə orkestrdə yaratdıq. O mənim orkestrimin menedjeridir. Mən də həm dirijor, həm də bədi rəhbərəm. Başqa bir qrupumuz da var. Popülyar Türk Azərbaycan mahnılarını ifası, yəni mahnılar yoxsa klassik əsərlər. O da var Türk dilli ölkələrinin klassik musiqisini yayan bir layihə istəyirik onun, yəni başlayırıq. Bizim o orkestrə musiqiçilərini də cəlb eləməklə yanaşı bizim klassik əsərləri tanıtmaq.
Yəni öyrənsinlər, biz də konsertlərdə çıxış eləyək. Yəni istəyirik daha çox universitetlərdə çıxış eləyək. Çünki universitetlərin musiqi şöbələrində oxuyan musiqiçilər sabahın musiqiçiləridir. İstəyirik Qazaxıstanın, Türkmenistanın, Özbəkistanın nümayəndəlikləri ilə də söhbət eləyək ki, onlarla da birgə belə bir proyekt üzərində işləyirik. Belə arzunuz olur, deyirsiniz, Azərbaycan musiqisi, Azərbaycan mahnıları çal, mən qulaq asım. Yes, you know, we've done that. Azərbaycan musiqisinə bir yerdə qulaq asmağı sevirik. Muğamı daha çox sevirəm. Təranə xanım piyano çalanda mən də oturub qulaq asmaqdan yorulmuram. Onun piyanoda təkcə mənim üçün çaldığı vaxtlar çox olur. Operanı sevirik, lakin bu musiqi ilə bağlı fikirlərimiz çox vaxt haçalanır. Evdə Azərbaycan yeməkləri həftədə neçə dəfə bişir və Johnun münasibəti necədir? John əslində çox sevir Azərbaycan yeməklərini. Əslində Johndan olsa heç mən işləmərəm, amma Azərbaycan yeməklərini hazırlayaram. Təəssüf ki, mən Azərbaycan yeməkləri bilirsiniz çox, yəni vaxt aparan qəliz yeməklərdir. Onu doğrudan gözəl formada ortalığa çıxartmaq üçün bir ürəkdən onu, mən düşünürəm ki, istənilən işi ürəkdən gərək eləyəsən, gərək ona bütün gününü həsr eləyəsən. Ona nə zamanım çox olmur. Bəlkə ildə bir 2-3 dəfə, 4 dəfə nəsə bir bayramlarda elə bir şey eləyirik. Onda da obri dostlarımız var, mənim əsas dostlarım Albaniyadan var, Amerikanlar var, yəni başqa millətlərin nümayəndələri çoxdur, Meksikalılar var. Onları da dəvət edir. Onlar çox bəyənirlər. Sonra gedib iş yerlərində Azərbaycanlıları tapırlar ki, biz bişirin, biz sizə qonaq gələk. Dolma sevir, qutab çox sevir, bizim plovlar çox sevir, bizim şirniyyatları çox sevir, qoğal. Yəni, siz Amerikanın hansı yeməklərini daha çox sevirsiniz? Amerikanın, nə bilim valla, Amerikada deyə bilmərəm. Texas ətinə görə məşğur, ətə görə məşğurdur. Amma valla biz yoldaşım həmişə deyirik ki, Azərbaycanın qoyunun əti heç yanda yoxdur. O da heç yerdə yoxdur. Kəklik otu yiyən qoyunlardır. Çox sağ olun. Əziz dostlar, Vətən Uzaqda Deyil proqramının işi, missiyası müxtəlif xarici ölkələrə səfər etmək və dünya azərbaycanlılarını sizə tanıtmaqdır. Görüşənə qədər.